Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar. Bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Son 3-4 gündə Xankənddə baş verən susuzluq ağır həddə çatıb və Erməni mediasının yazdığı məlumatlara görə ə, demək son ə, demək 2 gün ərzində artıq Xankənddən köç başlayıb, əhali köçür və qeyd olunan məlumatlara görə ə, əhalinin bir hissəsi Ağdərə istiqamətinə ə, köçüblər, eyni zamanda daha çox hissəsi təxminən köçənlərin təxminən bildirilir ki, 50-55 ailə artıq şəhəri tərk edib və bunların da təxminən 70-80 faizi Gorus sisyan istiqamətinə köçüb, daha yaxın ərazilərə, yəni Ermənistan rəssinə və Ağdərə istiqamətinə köçüb və təxminən 5-6 ailə isə Xocavandın hazırda Rusiya süq məramlarının nəzarətində olan hissəsinə yerləşib. Şəhərdə susuzluq faizi 30 həddə 30% həddindədir. Yəni şəhərin əhalisinin 30%-inin su təminatı tamamilə məhdudlaşıb. Artıq şəhərdə ə, maşın ə, yumaq üçün, digər ictimai yaşayış obyektlərinin fəaliyyət üçün ə, su problemi, su qıtlığı yaranıb. Köhnə artizyan quyuları, Sovet dövründən qalan artizyan quyuları yenidən istismara verilmək planlaşdırılır. Eyni zamanda Laçın dəhlizindən keçərək Ermənistan ərazisinə köçənlərin yaxın vaxtlarda artacağı gözlənilir. Təxminən 55-60 ailə bildirilir. Bunu da 4-ə vuranda 6*4=24, 240-a yaxın insanın, yəni uşaqlı böyüklü Xankəndinin tərk etdiyi bildirilir. Əgər proses, ə, yəni susuzluq davam edərsə, yay aylarında yaxın bir keşflər ərzində köçənlərin sayının 3500 4000 nəfərə çatacağı bildirilir. Və ə, Rusiya sülh məramlıları da hətta köçün qarşısını ala bilmirlər. Onlar müəyyən maneələr törədcilər də sədlər çəksələr də dırnaq arası ə, bu köçün qarşısını almaq üçün mümkün olmur. Əhali artıq susuzluqla mübarizə apara bilmir və ə, belə deyək, şəhərin dırnaq arası məriyası da hər hansı bir tədbir tökməkdə acizdir, çünki təxminən ötən ilin noyabr ayında 44 günlük müharibənin sonlarında onlar şəh ə, şəhərin su sistemlərini şəhərdən çıxarkən, Xankənddən çıxarkən partlatmışdılar və indi ə, yayın bu cırhacırında suzzluq öz-özün deməyə başlayır və belə deyək də öz bəlaları öz başlarında çatdıyib. Bizə qazlıqları qoyozdurlar düşüblər. Ümid eləyirik ki, suzzluq problemi ə, yaxın vaxtlarda daha da artacaq və xankə, Xankəndî şəhərində onsuz da belə deyək, nə qədər əhali qalıb ki, təxminən ə, Azərbaycan mənbələrinin iddialarına görə 24-25 min, Ermənlərinin mənbələrinə görə Ə, təxminən 27 28 30 min arası erməni qalıb Xankəndidə. Və onların da bir çoxu hərbiçilərdir, hərbiçilərin ailələridir. Ə, və əgər problem sentyabr ayına qədər düzəlməsə, erməni bloqerlər, xüsusən də Anisa Haqyan özünün ə, Facebook səhifəsində daha sonra Hayil.am saytında yazmışdı ki, senteyabr ayına qədər proses davam edərsə Suzluq və Xankəndində təxminən 5-10 min adamı itirəcəyik. Yəni söhbət Ermən tərəfindən gedir. Yəni Erməni mənbələrindən də bilədik. Ümid edirik ki, Suzluq müddəti daha uzun çəkər və Ermənlər Xankəndini daha tez bir zamanda boşaldarlar. Onsuz da Xankəndinə köçürülənlərin xeyli hissəsi sonradan bir neçə aydan sonra şəhəri tərk etdi. Adətən deyirlər ki, ermənlərin hakimiyyətə yaxın məmələdir. 50 min ə, xankəndin adam gəlir, amma onlar hərə gəlib qaşqumpulunu alıb, sonradan geri qayıdlırlar. Yəni şəhərdə çox qalmırlar. Və ə, ə, əsasən bir məqamda diqqətə çatdırıram ki, Xankənddə müharibədən sonra Rusiya sülhməramları nə qədər çalışsalar da Ə, əvvəlki düzəni, əvvəlki həyatı bərpa edə biləslər, qeyri-mümkündür, çünki ermənilərdə də bir məğlubiyyət qorxu, bir ümiyyətlə xof var. Azərbaycanlılara qarşı onlar Azərbaycanlarla yaşamaq istəmirlər. Ümid eləyirik ki, yaxınlıqlarda onlar tamamilə şəhəri tərk edəcəklər. Sağ olun, salamat qalın. Özünüzdən məğdur olun və kanalımıza abunə olmağı unutmayın.